Düşünürdüm ki ermənilər mütləq bu və ya digər səbəbdən Latın yolunun üzərindəki Həkəri körpüsünün üzərindəki nəzarət buraxılmış məntəqəmizə bir provokasiya edəcəklər. Mən bunun bir neçə istiqamətdən gözləyirdim. Birinci istiqaməti gözləyirdim ki, mütləq nəzarət buraxılış məntəqəsindəki sərhəd buraxılış məntəqəsini nəzarət edən hərbiçilərimizə, sərhədçilərimizə qarşı o yoldan keçən separatçı rejimin erməniləri, bir de tabiçiliyində olan ermənilər, əl qumbaraları ilə və yaxud hər hansı bir silahla provokasiya edəcəklər. Çox böyük ehtimalın bunun üzərindədir. Çünki Şuşada da bunu bilirsiniz də bir hal baş vermişdi. İkinci istiqamət düşünürdüm ki, orada coğrafiyanı bilən adamlar bilir ki, Həkəri çayı keçidi əslində şərti sərhədi ifadə eləyir Ermənistanın, amma qarşı tərəfdə 500 metr hava yolu məsafəsi ilə Ermənistan mövqeləri bizim o məntəqəni atəş altına, müşahidə altına alma bir vəziyyəti var. Yəni görürlər, ermənilər oradan müşahidə məntəqəmizi görür və istədikləri anda bu atəş altına, xüsusən də snayper silahı ilə atəş altına alma imkanları var idi ki, bunu etdilər. Yəni, əslində biz nə etməliyik? Mən hər zaman müsahibələrimdə deyirdim ki, mütləq bu nəzarət buraxılış məntəqəmizin təhlükəsizliyini biraz fərqli təmin etməliyik. Fərqli təqdim etmək nə idi? Mən düşünürdüm ki, ermənilərin ki, mövqələri var, dediyim o 300 metrdən 800 metr məsafədə qarşı tərəfdə, erməni tərəfdə o mövqələr püskürdülməlidir. Orada ən azından bufer bölgəsi yaradılmalıdır ki, ermənilər istədikləri vaxt bizim məntəqəni atəş altına almasınlar. Niyə görə? Çünki sərhəd namus məsələsidir. Bizə nə mani olur həmin o bufer zonanı yaratmağa? İndiki halda heç bir şey mani olmur. Nədən olmur? Baxın da, sərhəd anlayışı yoxdur. Niyə görə sərhəd anlayışı ermənilər indi nə qədər desələr ki, 75-ci ilin xəritələri, 91-ci ilin orada Həkəri çayının əslində keçidinin sol tərəfini onlar özləri üçün sərhət hesab edirlər, biz sağ tərəfini. Sərhət anlayışında biz sənəddə sülh sazişində delimitasiya, demarkasiya öz əksini tapmayıbsa, sərhədçilərimiz, əskərlərimiz haradadırsa sərhədimiz oradan keçə bilər. Ona görə də mən düşünürəm ki, bu atdıqları addımın sonuncu bu, belə deyək, sərhədçilərimiz üzərinə xüsusən də atəşin açılması cavabı çox ciddi olmalıdır, görk olmalıdır, yəni ki, xüsusən də nəzarət buraxılmış məntəqəmizi ermənilər qəbullanmış halda idilər. Nədən qəbullanmış halda idilər? Sərhədimizin ən hissəsi olan, açıq hissəsi olan Laçın istiqamətinin təhlükəsini təmin etmək üçün biz bu nəzarət məntəqəmizi bağladıq. Ciddi cavab tədbiri deyirsiniz. Çox ciddi cavab tədbirinə hazır olmalıdır. Bu bölgədə xüsusən də nəzarət buraxılmış məntəqəmizi atəşə tutan mövqələr oradan püskürdülməlidir. Ermənistan ərazisində Azərbaycan hərbi qaydaları əsasən əməliyyatlar keçirə bilərlərmi? Baxın, Ermənistan ərazisi anlayışı yoxdur. Nədən ərazi anlayışı yoxdur? Çünki sərhəd yoxdur. Sərhəd tanınmayıbsa, bu deməkdir ki, istənilən anda Azərbaycan Silahlı Qüvvələrinin, əsgərinin, hərbisinin ayağı haradasa sərhədimiz oradadır. Bəs eyni təxribatla Ermənistan tərəfi çıxış edə bilərmi ki, sərhəd yoxdur? İstənilən anda bunu istəyirlər ki, eləyirlər. Əslində, bütün sərhəd, şərti sərhəddə atəşkəsin pozulması, min atanlarla mövqələrimizin atəşə tutulması nədir? Bunların da iddiası əslində onun qarşıdır. Orada şərti sərhəd sayılır, axı o dövlət sərhəddir. Baxın, bizim post qoyulub artıq. Baxın, bu sərhədin delimitasiyası, demarkasiyası, sülh sazişinin arxasınca sənəddə öz əksini tapmadığı müddətcə hər yer şərti sərhəddir. Çünki sərhədin tanınması qarşı tərəfdən baş verməlidir. Eynisində biz tanımalıyıq. O da sənədlərlə, geolokasiya ilə, koordinasiya ilə o sənədlərdə öz əksini tapmalıdır. Bu baş vermədiyi sürəcə, xüsusən sülh sazişi baş vermədiyi, imzalanmadığı müddətdə Ermənistanın təxribatlarını artan hissəsi ilə gözləməliyik. Xüsusən də baxın, iki istiqamətdə. Ermənistanla şərti sərhəd Ermənistana aid olan məsələlər var. Daxildəki məsələlər var, bizim Qarabağa aid olan. Bu vektorları ayırmalıyıq. İndi baxın, uzun müddət ermənilərin xüsusən də narrativləri nəyin üstündə idi? Həm Qarabağda yaşayan ermənilərin separatçı rejimin, həm də dəstəkləyən. Bu koridorun əslindən istifadə etməmək üzərinə bizə mesajlar verirdilər. Mən həmişə deyirdim ki, bu provokasiyaların xüsusən də Qarabağın təmas vəziyyətində əsas səbəbi ondan ibarət idi ki,
koridor bağlansın əslində, separatçı rejim onu istəyirdi, istifadə olunmasın. Bunu kimə qarşı istifadə edəcəklər? Siyasi belə deyək, informasiya cəbhəsində etnik təmizləmədə birisi Fransanın Xarici İşlər Nazirinin sonuncu belə deyək, müsahibəsində sırf etnik təmizləməyə bir işarə var idi ki, sanki Azərbaycan etnik təmizləmə hazır. İndi nə baş verdi? Baxın, bir atəşkəsin pozulması ilə həmin hərəkət dayandırıldı. Kimin işinə yaradı? Qarabağdakı bu planı quran separatçı rejimin və Rusiya sülh məramların. Separatçı rejim deyəcək ki, biz təhlükə altındayıq, üçüncü qüvvəyə ehtiyac var. Rusiya sülh məramları da deyəcək ki, hər an atəşkəs pozula bilər, eskalasiyalar bizə ehtiyac var. Əslində planlı şəkildə icra olunan bir hərəkətdir. Mən hər zaman deyirdim, deyəndə ki, niyə atəşkəsi pozurlar, niyə xüsusən də Qarabağ ərazisində məqsəd ondan ibarətdir ki, Azərbaycanı təhrik etsinlər bu belə deyək, həm yolun, həm nəzarət məntəqəsinin buraxılması.